Üçbucağın sahəsi 3 kvadrat santimetrdir. Onun iki tərəfləri 4 və 3 santimetr uzunluğundadır. Biz bu iki tərəf arasındakı bucağı tapırıq. Gəlin, üçbucağın sahəsi üçün düsturu tətbiq edək. Biz bu bərabərliyi həll etməliyik və nəzərə almalıyıq ki, bucaq 0 ilə 180 dərəcə arasındadır. Deməli, bərabərliyi ödəyən qiymətlər 30 və 150 dərəcədir.